Salam dəyərli müəllimlər, bugün Cəlil Şirəliyev test toplusundan miqyas məsələlərinə aid asan, orta və çətin tipli testlərin izahına baxacaq. Vaxt itirmədən məsələmizin həllinə keçək. Səyyah yolun 4/3 hissəsini qatarla 150 km isə avtomobillə getmişdir. İstənilən A və B məntəqələri arasındakı məsafəni biz yol kimi hesablasaq və bunu 4 hissəyə böləcəyik. Niyə? Çünki yolun 4/3 hissəsini deyir. Yəni, ümumi yol 4/4'dür, amma bunun bizə 4/3 hissəsini qatarla getməyimizi istəyir. 4 hissəyə bölsək, 1, 2, 3. 1, 2, 3, 4. 4 dənə hissəyə bölündü və bunların hər birinin x-la qeyd eləsəm, daha sonra 150 kilometrini avtomobillə gedib. Bu hissəni 150 kilometr qeyd edirəm. 3x-i 1, 2, 3. 3x isə bilmirəm nə qədərdir. Amma x-i bilirəm. 150 kilometrdir. Onda 3-ü 150-yə vursam 450 kilometr. Deməli, bizim buradan da bura qədər olan məsafəmiz 450 kilometr olacaq. 450 kilometr. Daha sonra səyyahın qatarla getdiyi yol, yəni 450 kilometr, miqyaslı xəritədə, bu qədər olan miqyaslı xəritə neçə santimetr olar? Miqyasın, daha doğrusu xəritədəki məsafəni tapmaq üçün həqiqi məsafəni bölürük miqyasa. Buradan da həqiqi məsafəmiz bizim 450 kilometrdir. Tapmışıq və 450 kilometri miqyasa böləcəm. Miqyasımız neçədir? Onu da tapaq. 1/5 milyon miqyaslı xəritə. 1/5 milyon, yəni o deməkdir ki, 1 santimetrdə 50 kilometr kiçilib. Onda necə tapırıq? Ümumiyyətlə, bu cür məsələlərin həllində 5-0 silməliyik. 3, 4, 5. 5 dənə 0 sildikdə 1 santimetrdə demək ki, 50 kilometr kiçilib. Demək ki, miqyasımız da 50 kilometr imiş. Sıfırları ixtisar etsək, 45-i də 5-ə bölsək, 9 santimetr olacaq. Yəni, xəritədəki məsafəmiz 9 santimetrdir. Cavab Y variantı.